Yaponiyada səfərdə olan Milli Məclisin sədri Oktay Əsədov, İmperator Əlahəzrət Akihito və Baş Nazir Shinzo Abe ilə görüşüb. Daha ətraflı Yaponiya təmsilçimiz Günay Kəngərlinin video materialında. Azərbaycan və Yaponiyanın parlamentləri arasında mövcud dostluq əlaqələri əməkdaşlığın inkişafında mühüm rol oynayır. Yaponiya İmperatoru Əlahəzrət Akihito Milli Məclisin sədri Oktay Əsədovla görüşündə belə deyib. Azərbaycan prezidenti İlham Əliyevin salamlarını İmperator Əlahəzrət Akihitoya çatdırmaqda məmnunluğunu vurğulayan Oktay Əsədov, Azərbaycan parlament nümayəndə heyətinin Yaponiyaya bu səfərinin iki ölkə arasında münasibətlərin inkişafına yeni töhfə verəcəyinə əminliyini ifadə edib. Azərbaycanda son illər həyata keçirilən iri beynəlxalq layihələr barədə məlumat verən Milli Məclisin sədri Azərbaycan qazının Avropaya nəqli ilə bağlı yeni layihələrin reallaşması istiqamətində mühüm addımların atıldığını qeyd edib. O da vurğulanıb ki, Yaponiya Azərbaycan iqtisadiyyatına böyük miqdarda investisiya yönəldir. İki dövlət arasında humanitar sahədə əlaqələrin sürətlə inkişaf etdiyini vurğulayan Oktay Əsədov, hazırda Bakı Dövlət və Azərbaycan Dilləri Universitetlərində 100-dən artıq tələbənin Yapon dilini öyrəndiyini bildirdi. İmperator Əlahəzrət Akihito səmimi salamlarını Azərbaycan prezidenti İlham Əliyevə çatdırmağı xahiş edib. Milli Məclisin sədri Oktay Əsədovun rəhbərlik etdiyi nümayəndə heyəti baş nazir Shinzo Abe ilə də görüşüb. Shinzo Abe deyib ki, bu səfər Yaponiya mədəniyyəti və tarixini öyrənməklə yanaşı iki ölkə arasında əlaqələrin inkişafı baxımından əhəmiyyətli olacaq. Azərbaycanda son illər həyata keçirilən sosial-iqtisadi islahatlar, o cümlədən beynəlxalq miqyaslı layihələr barədə məlumat verən Milli Məclisin sədri, Yaponiyanın Azərbaycan iqtisadiyyatına indiyədək 5 milyard dollar investisiya yönəltdiyini xatırladıb. Yaponiya şirkətlərinin Azərbaycanda reallaşan layihələrdə fəal iştirakından məmnunluğunu bildirən baş nazir Shinzo Abe, ölkəsinin energetika sahəsi ilə yanaşı digər sahələrdə də əməkdaşlıqda maraqlı olduğunu qeyd edib. Günay Kəngərli, Tural Məmmədov, Lalə Məmmədova, Azərbaycan Televiziyasının Yaponiya Bürosu.